Selam, sevmetenler, değerli dostlar, hürmetli hanımlar ve beyler. Biz canlı efirdeyiz. Zahmet olmasa efirimizi beğenin, paylaşın ki dediklerimizden daha çok insanlar haber tutsun. Artık Türkiye zelzelesinden helak olanların sayı 29.600 kesip 30.000'e yakınlaşır. İtkilər getdikcə artacaqdır, təbii. Artacaqdır, çünki bu zəlzələ dünyanın üçüncü ən böyük, əsrimizin üçüncü ən böyük zəlzələsi kimi qeydə alınıb və yəqin sizlər artıq izləyirsiniz. Türkiyə televiziyalarında zəlzələnin törətdiyi fəsadları hələ indindi. Biz görə bilirik, yollar, dağlar, kənardan şəhərlər necə oyuncaq kimi, uşaq oyuncaq kimi oynuyordu. Bunlar hamısı zəlzələnin gücündən və dəhşətindən xəbər verir. Dostlar, bugün biz 106.068 nəfər abunə qardaşım, abunəsi qardaşımızla yolumuza davam edirik. Yeni qoşulanlar, xoş gəldilər. Var olun və bizə göstərdiyiniz ehtimalara görə çox sağ olun. Dostlar, ağrımız, acımız həqiqətən də böyükdür. Çox böyükdür. 30 min bu bir həftə ərzində müəyyən edilən ölü sayıdır. Çox güman ki, bu say 2 dəfə, 3 dəfə də arta bilər. Yəni, uçqunlar təmizlənəndən sonra uçqunların altından yeni-yeni canlar çıxacaq. Hər şey ola bilər. Çox böyük bir zəlzələdir. Burada nə qədər indi biz desək də ki, mənzil dikintisində inşaatçıların nöqsanları olub, bu da var. Amma mesela ben böyle bir kadra bakırdım. Yer zeytun bağıdır, çöldü. Zeytun bağı iki yere bölünüb. Bağ 30 metre, 40 metre birbirine aralanıb. Orada sən nə qədər keyfiyyatı bir nətikisən dik, əgər torpaq Allah öz torpağın altından çəkirsə, orada heç bir bina duruş gətirə bilməz. Ya yollar, dəmir yolları, dəhşətli saydınlar var. Yəqin ki, zaman-zaman sizlər bunları görəcəksiniz. Alimlər, elm adamları, mütəxəssislər mütləq bu şeyləri araşdıracaqlar. Eyni nəticələr çıxaracaqlar. Hər halda bizim də Azərbaycan kimi dərs çıxarmağa dönən dediyim, çox burada faktlar var, hadisələr var. Və xeyirlə şər, qardaşdır, bizim elə belə bir söz var. Şükür Allahın böyüklüyünə ki, bu dağıntılar altından ölü canlarla yanaşı, həm də yeni doğulan uşaqlar çıxarılır, canlı-canlı diri. Hətta uçqunlar altından çıxdıqdan sonra doğan qadınları var, ana bacılarımız var. Şükür Allah'a, Allah səbir versin, Allah ölənlərə rəhmət edəsin, yaralılara acil şəfalar versin, yaxınlarına, Türkiyəmizə Allah səbir versin. Başımız sağ olsun dostlar. Mən Türkiyə yadından bağlı çox möhtəşəm həm kadrlar var, həm şəkillər var. Mən oradan bəzilərini sizə təqdim etmək istərdim. Ey vətən, ey vətən, gözlə məni gəlirəm. Ey vətən, səni xilas etməyincə səni xilas etməyincə ölmərəm. Ey vətən, gözlə məni gəlirəm. Səni xilas etməyincə ölmərəm.
Sen itiraz etmeyince ölmem. Ey vatan, gözlemeni gelirim. Bu yardım kampanyasında dostlar, halkımızın o kadar güzel, müsbət keyfiyyatları yüzə çıxdı ki, indi həqiqətən də adam Azərbaycanlı olduğu ilə qürur duyur. Vallahi billahi. Böyük millətdir, çox böyük millətdir. Halal olsun. Bəzi kadrları mən sizə təqdim edəcəm. Bu yardım kampaniyasında bilirsiniz ki, bütün dünya bu yardım məsələsində hərəkətə keçibdir. Xüsusilə də Dağıstan, Çeçenlər, Orta Asiyadan Türk dövlətləri bu yardım məsələsində öndə gedirlər. Bu Dumanisinin Dağ Arxılı kəndindəndir dostlar. Buradan da salamlayıram. Gürcistan türklərinə eşq olsun, var olsunlar. Buyurun. Dağ Arxılı kəndinin sakinləri diqqətdən bu yardımı təşkil edir. Sən itiraz etməyincə ölmərəm. Ey vətən, gözləməni gəlirəm. Sən itiraz etməyincə ölmərəm. Dostlar, mən üzr istəyirəm. Burada Zülfüqar Məlikov da qardaşımız yazır. Sberbank hesabını Rusiyadan deyəsən bir çox dostlarımız keçirə bilmirlər yardım bu məsələsində. Bu keçirmək istəyirlər, nəsə problemlər yaşanır. Mən bizim xahiş edəcəm rejissorumuzdan bizim bank hesabımıza, Rusiyada Sberbank hesabımıza Ürfət Rəsulovun adına olan bank hesabın versinə görürsünüz, sonra sizin veriləcək efirə, ekrana baxan. Siz pulu köçürəndə mütləq yazın Türkiyə, bir kəlmə, Türkiyə və ya zəlzələ. O pullar hamısı artıq 70 min mən efirə başlayana yaxın. Mənə yoldaşlar, Rusiyadan dostlarımız xəbər elədilər ki, 70 min rubl yığılıbdır. Onu sabah aparıb Türkiyənin səfirliyində xüsusi hesab açıblar, onu təqdim edəcəklər. Nə qədər yardım eləsəz, mütləq yazın sadəcə olaraq, ekranda görürsünüz. Rusiyadan yardım eləmək istəyənlər Ürfət Rəcəlaloğlunun hesabına, Rəsulun hesabına keçirirsiniz. Amma mütləq yazanda orada o təyinatını göstərin ki, yazın bilən Türkiyə. Məsələn, onlar hamısı ünvana çatdırılacaq, narahat olmayın. Ərkivan, eşq olsun Ərkivana. Naxçıvandan göndərilən yardımlı dostlar. Azərbaycanın hər yerində şükür Allaha. Çox şükür. Belə fəallıq var. Dostlar, mən çox xahiş edirəm, bu kadrlara diqqətlə baxın. Bu, bilmirəm, Azərbaycanda kimdir bu maşının sahibi, burada baş verən hadisənin iştirakçıları kimdir, bilmirəm. Bu kadrları mənə Türkiyədə bir dostum atıb.
Efirden bir yarım saat qabaq atmışdı, yazmışdı ki, bax budur Türkiyəsi məhəbbət. Burada diqqətlə baxın, ən sonunda bu kadrlarda, ən sonunda Azərbaycan qadının elədiyi hərəkətə fikir verin. Kiberin burada maşında nə gətirmişdilər, boşaldı, bamsın verirlər. Bacımız görün neyiniz. Ey vətən, gözlə məni gəlir. Ey vətən, səni xilas etməyincə. Abi hoş. Seni filas etmeyince bu millete göre ölmek de azdı vallahi. Ölmek de azdı. Sen böyle milletsen. Senin ne kadar öz gözünden salmağa sarıştılar. İnanma. Sen böyle haksan. Aramızda tabii ki ya lərisi olacaq, alçağı olacaq, ləqəsi olacaq. Ama budur mənim millətim. Abi hoş geldiniz. Azərbaycanda benim başım gözüm üzerine geldiniz siz. Sağ ol kardeşim, sağ ol. Ne için geldiniz abi Türkiye'ye siz? Türkiye'ye ne için geldiniz? Güzel soru. Türkiye'ye biz yardım götürdük Azərbaycandan, Naxçıvandan olarak geldik. Biz Türkiye'ye geldik. Ömer abimizin borcunu getirdi, Ömer Halis Demir'in, Nuri Paşa'nın borcunu getirdi, Kazım Qarabəşir baş babamızın borcunu getirdi, Mübariz İbrahimov'un borcunu getirdi, Fərid Əhmədov'un borcunu getirdi. Biz buraya yardım götürmədik. Biz vatanın borcunu getirdik, kardeşler. Biz geldik burada vatanın vatandaşı olaq. Biz geldik vatana burada hizmet edək, hizmet göstərək vatana. Yani kimse anlamasın, biz bura Azərbaycandan yardım getirdik. Biz kardeşin çocukları olarak geldik buraya. Bir ananın, bir babanın çocukları olarak geldik Türkiye'ye. Bizim orada içimiz yanır. Ta ayın altısından buraya kadar biz hep içimiz yanır. Sabaha kadar kimse uyumadı evlerde. Yani böyle bir isim Türkiye'de. Biz Türkiye'nin kendi çocukları. Bir ananın, bir babanın çocukları. İnşallah bu da keçer, bunu da atlatarız. Düşmanlığımız sevinmez. Başı sağ olsun Türkiye. Bu kardeş de Naxçıvandan yardım aparan tır sürücülerinden biriydi. Deyəsən, cəhirdəndi bizim kətdəndi. Eşk olsun. İki devlet, bir millet. Aynen. Sen benim başım gözüm üzerine geldin abi. Sağ ol kardeşim, sağ ol. Anzor, вот еще купили разные лекарства. Вот бинты. Bu da dostlar, deməli Çeçenlərin, Dağıstanların etdiyi yardımlarla kadrlardır. Mən özümə borc bilirəm ki, bunları size təqdim edeyim. Rüstəm bəyin, ben bunun kanalından götürmüşəm, yəqin ki, haqqını halal edir. Biz bu kadrlar yaymalıq dünyaya. Bunlar başkaları üzündə örnək olmalıdır. Вот такие бинты. Тоже вот, баракалла тебе, брат. Конкретно там нормально прошло. Так. Еще раз салам алейкум, вот спасибо вашим помощи тоже взяли мы теплые одеяла, матрасы, тоже на погрузку. Анзор, отчет тебе вот только что взяли. Аби, более, ярын бир арач келсе, bunu götürme. Orда var biraz. Burada da var. Bunlar bir araça yetmez. Biraz büyük araç olsa kardeşim sana zahmet. Barakallahu fik. Дальше партия. Вот загрузились. Вот, спасибо всем. Пусть Аллах примет ваши добрые деяния. Отчет. Вот, друзья, собрали, упаковали. Тут сегодня продуктов питания больше собрали. Все, что мы... Руслан Курбанова, тешакюр эдирим. Руслан Курбанова, сіз гөзел танирсіңіз. Блогер, шимит, со гөзел веришлер апарыр.
yardım kampanyasında o çerçevede paylaşıp. Сейчас Байрам ТП сейчас машина приедет, тоже привезут братья то, что там собрали. В общем, одна газель иншалла, наверное, соберется. Вот процесс идет. Очень много людей. Все здесь собираем. Она не дает? Питание, лекарства, все сюда собирается, сортируется. Все отправляется. Bu da Dağıstanlılardı. Dağıstanlı kardeşlerimiz de yardım kampanyası koşuyor. Şöyle koy. Teşekkür ederim. Ben alacağım mı? Merhamet duygusu sende yoktursa, tuttuğun orucun ne mənası var? Süfrende yoksula yerin yoktursa, bir ay aç kalmağın ne mənası var? Terazin çəkidə əyri çəkirsən, dilin zəhər kimi qəlb incidirsən, əlindən rüşvət alıb rüşvət verirsən, qıldığın namazın ne mənası var? Yalandan and içib al verirdənlər, Allahdan xəbərsiz əyri gedənlər, haqsızdan pul alıb haqlı edənlər, o həccə getmağın nə mənası var? Haram pullarıyla vida tikənlər, yetimin haqqını bölüb yiyənlər, şərratı birinib bədbəxt edənlər, öləndə Yasinin nə mənası var? Namaz da, oruç da rahatdır qardaş, vicdanlı olmaq çətindir qardaş. Ama özür istedim deysen, yeni mikrofonu söndürmüşüm. Burada dostlarımız xahiş edirlər ki, bu kadrları tekrar təqdim edeyim size. Hamızdan xahiş edirəm. Bəyəndim ve paylaşın. Bu iki sujeti mən size daha burada təqdim edeceğim. Bunu yaxşı olar ki, vereceğim bu ekranda. Mütləq WhatsApp'lar hazırlayın, telefonlarınızı çəkin bizim ekranına, bunu paylaşın. Bu iki hissini mütləq paylaşmaq lazımdır bəncə. Bu bilirsiniz, bizim xalqın əsl mahiyyətinin göstəricisi bulardı, bu adamlardı. İnanın mənə. O çıxıb İlham Əliyevə yaltaqlanan, nə bilim, istəyirəmsə mənim ərim olasan, nə bilim, mən istəyirəm elə Əliyevlər həmişə prezident olsunlar deyən yaltaqlar deyil. Azərbaycan xalqının təmsilçiləri, xalqımızın bütün gözəl keyfiyyətlərinin özündə cəm edən bu insanlardır. Bir baxın, bacımız deməli, gətirir övladlarıyla, maşın doludur. Nə gətiriblər, verirlər. Axırda fikirləşir ki, yox. Biz evimizdə istəyirdə otururuq, orada üşür insanda donurlar. Ölüm ayağınladılar və çıxardır, öz əynində öz geydiyi şubasında verir. Aralaşın çəkin, xahiş edirəm. Lütfən. İhlas etmeyince ölmem. Abi hoş geldiniz. Azerbaycan'da benim başım gözüm üzerine geldiniz siz. Sağ ol kardeşim, sağ ol. Ne için geldiniz abi Türkiye'ye siz? Türkiye ne için geldiniz? Güzel soru. Türkiye'ye biz yardım götürdük Azerbaycan'dan. Naxçıvan'dan olarak geldik. Biz Türkiye'ye geldik. Ömer abimizin borcunu getirdik. Ömer Halis Demir'in. Nuri Paşa'nın borcunu getirdik. Kazım Qarabəşir baş babamızın borcunu getirdik. Mübariz İbrahimov'un borcunu getirdik. Fərid Əhmədov'un borcunu getirdik. Biz buraya yardım götürmədik. Biz vatanın borcunu getirdik, kardeşler. Biz geldik burada vatanın vatandaşı olaq. Biz geldik vatana burada xidmət edək. Hizmət göstərək vatana. Yani kimse anlamasın, biz bura Azərbaycandan yardım getirdik. Biz kardeşin çocukları olarak geldik buraya. Bir ananın, bir babanın çocukları olarak geldik Türkiyə'ye. Bizim orada içimiz yanır. Ta
ta ayın altısından buraya kadar biz hep dizimiz yandı. Sabaha kadar kimse uyumadı evlerde. Yani böyle bir dizim Türkiye'de. Biz Türkiye'nin kendi çocukları, bir ananın bir babanın çocukları. İnşallah bu da geçer, bunu da atlatarız. Yani düşmanlığımız sevinmezsin. Başın sağ olsun Türkiye. İki devlet, bir millet. Aynen. Sen benim başım gözüm üzerine geldin abi. Sağ ol kardeşim, sağ ol. Bak böyle, bu da Azerbaycan. Bu da Azerbaycan. Dostlar, birisi de bizim halkımızın bir sözü var deyir. Şerle xeyir kardeşdir, xeyirle şer kardeşdir. Bugün fevral ayının 12'sidir. Azerbaycan'ın çok büyük bir aliminin hem de bugün doğum günüdür. Evlesen Abbasov'un filosof. Azerbaycan'ın felsefi fikir tarihinin formalaşmasında, felsefi fikrinin inkişafında müstesna rol olan bir alimdir. Ben özümü borc bilirim ki bugün ne kadar ağır gün olsa da Əbləhsən müəllimi buradan mütləq xatırlayaq, qad eləyək. Onun bugün 70 illiyi idi. Salamlayıram, barba basıram. Allah Əbləhsən müəllimə can sağlığı versin. Elimizin inkişafında bundan sonra da əlindən gələnləri etsin. Salamlayıram bir də barıma basıram. Əbləhsən müəllimə əzizən vətənlər, Azərbaycanda barmağının saydası ləyəqətli, vicdanlı ziyalılarımızdan biridir. Həmişə haqqı deməyə çalışdı və buna görə də layiq olduğu qiyməti heç bir vaxt bu rejimdə ala bilmədi. Onun qiymətini mən əminəm ki, gələcək nəsillər və dövlətimiz biz verəcəyik, mütləq verəcəyik. Neyinək? Bugün reallıq bundan ibarətdir. Dostlar, reallıq bundan ibarətdir ki, bu məmləkətdə ləyəqətli insanlara yer yoxdur. Əbləhsən müəllim fəlsəfə sahəsində çox böyük işlər görüb. Bugünləri yəqin siz Fəzail böyük kişinin söhbətini dinlədiniz. Neçə gün bundan öncə o söhbəti biz eləmişdik. Fəzail bəy ilə o Əbləhsən müəllimi çox yaxından tanıyır, onun əsərləri ilə bağlı bir iki saatda söhbət elədi. Mən buradan şair qardaşımıza da təşəkkür edirəm o gözəl məzmunlu söhbətinə görə.